Değerli Ata TV izleyicileri, gördüğünüz kimi hal-hazırda ben Yuxarı Sultepe Ruslan Allahverdiyev küçəsi Əşçilər deyilən bir ərazidəyəm. Bizim de əşçilər dükkanımız, magazinimiz, burada her şeyimiz var maşallah. Yolumuzun bir de necə deyərlər, yaxşı olmaması insanların narazına səbəb olur. Dəfələrlə xəbərdarlığımız, çəkişimiz olsa da düzdür, bu yolun nəsə bir balaca kanalizasiya su sistemində müəyyən irəliləyişlər etmək istəyirlər. Amma neçə gündür, neçə ildir ümumiyyətlə bura çox bərbad gündədir. Mən özümə söz vermişdim ki, yəqin ki tezliklə olar, hələ ki alınmır. Bu da 217 nömrəli məktəbə gedən yoldur. Yəni Arbobita deyilən şirkətin yoluna düşür. Yəni, bu yol. Görürsünüz, məncə artıq bildirmək istəyirəm ki, hər kəs yaşamaq istəyir, hər kəs rahat yaşamaq istəyir. Yaşamaq istəmək istəyən insanlar da maalesef törədənlər var. Kimliyindən asılı olmayaraq istəyirəm ki, bu küçəmizin abadlaşması tez olsun, təcili olsun. İnsanları mən danışdırmaq da istəmirəm. Görüm, əgər istəsələr danışarlar. Danışmaq istəyirsiniz qardaş, yol haqqında, su haqqında, ben buradaki yolun daskallığı hakkında salam aleyküm. Ata TV'dir. Buyurup sözü deyə bilərsiniz istəyirsinizsə. Sözünüz yoktu ki. Gördüğünüz kimi buradan da bizim Yuxarı Sultepe'nin qəbristanlığına qalmaq olur. Çünkü şükür Allah'a ki bir dənə o yaxşıdır ki qəbristanlığa ölümüzü aparanda yolumuz çoxdur. Allah'ın izindən Allah cəmilərimizə rəhmət eləsin. Mən asta irəliləyirəm. Yəqin ki indi burada hər şəraiti görəcəksiniz. Bakın, ümumilikdə mən burada su, yağış, qar, fırtına olan zamanda bir-iki dəfə çəkiş eləmişəm. Amma heç bir, necə deyərlər, maraqlanan bir adam görmədim. Açığın deyək. Bunu da bildirmək istəyirəm ki, biraz küləkli havadır. İstəyirəm sözlərim diqqətli olsun, düşsün deyə, eşitilsin deyə, izləyicilərimizi rahat məni dinləsinlər deyə hələ buradan çəkməli oldum. Bildirmək istəyirəm ki, ölkə başçısının həmişə diqqətində olan hər sahə burada aiddir. Bu Sultepe qəsəbəsi Ruslan Allahverdiyev küçəsi. Maşallah bak, kafemiz var, her şeyimiz var. Her şey var. Ama bura en azından öyle bu kafenin sahibi bura bir maşın daş tökmək istəmir ki, bu kafeye de mesela ya istəyir her hansı bir adam olsun. Ya burada sahipkarlar olsun. En azından destek ola bilərlər. Onlar da olmur. Belə baxıram ki bizim belediyemiz de heç buraya çox baxımsızdır. Sultepe, Yuxarı Sultepe çok baxımsızdır. Baxımsız vəziyyətdədir. Burada aksakallar var, utanırlar söz demeye, cavanlar var, utanırlar söz demeye. Mən də aksakkal kimi, Ata TV'nin rəhbəri, İctimai Xəbər Agenti rəhbəri kimi her zaman 44 gün müharibənin lenti 6 dəqiqə alan bir şəxs kimi, rəhbər kimi bildirmək istəyirəm ki, mənim bu xoşuma gəlmir. Şəxsən mən xahiş edirəm ki, ölkə başçısının adına, necə deyərlər, şərəfinə, bizim vitse-prezident Mehriban xanımın adına, şərəfinə apardığı bu siyasətə, gördüyü işlərə ləkə gətirən bir hadisələr aradan qaldırılsın. Rəsafil Bayramov, Ata TV. Dəyərli Ata TV izləyiciləri, bugün məlum olduğu kimi 15 iyun Qurtuluş günüdür. Hər kəs bilir ki, bugün əgər olmasaydı, Ulu öndərimizin Azərbaycanda onu biz her birimiz güzel insanlar yüksek kürsüye, Respublikaya, Naxçıvandan başa dəvət etməsəydik, yəqin ki biz bu güzel bizlərlər Qurtuluş günü olmazdı, bəlkə Respublikamızda yox idi. Bildirmək istəyirəm ki, bu bayram günü münasibətlə mən hər birinizi təbrik edirəm. O gün olsun ki,
biz bir çox problemlərdən qurtulaq. Ona görə ki, biz qurtuluş, bəli, böyük qurtuluşumuz baş verib. İndi xırda qurtuluşumuzu bu məmurların əlindən, bəzi məmurların əlindən qurtulmaq üçün yəni çox vacib məsələlər var. Yəni insanların ictimai qınağı olmalıdır. Ona görə də mən bir daha hər bizi təbrik edirəm. Çəkişlərimdə inşallah öz fikirlərimi, sözlərimi deyəcəyəm. Allah olan dəyimizə rəhmət eləsin, ruhu şad olsun. Mən hal-hazırda Yuxarı Sultəpədə Ruslan Allahverdiyev küçəsində Sultəpənin girişindəyəm. Mən bir neçə dəfə çəkişlər eləmişəm. Yəni davamlı olaraq edirəm. Şükür ki, burada yolun kənarında artıq işıqfor qoyulub, yəni xəbərdarlıq edilir ki, keçiddə. Yəni burada artıq o var. Görürsünüz, Şamaxı yolu. Buyurun, baxın. Yəni bu çox gözəldir. Təşəkkürümüzü bildiririk ki, çəkişimizdən sonra bir çox bəzi məsələlər öz həllini tapıb. İndi isə bizim bu yollarla əlaqədar insanlar, kanalizasiya sistemi ilə əlaqədar çox gərgin vəziyyətdir. Bütün çəkilişlərimizdə inanıram ki, onu siz görəcəksiniz. Bu da bizim gözəl bir şəhidimizin lövhəsidir, vurulub bura. Düzdür, bu burada yaşayıb. Yəni bunlar sonra şəhid olan bizim balalarımız, qardaşlarımızdır. Amma əvvəlki o küçə Ruslan Allahverdiyev adına olan küçə, yəni bu küçə, mərkəzi küçə, yəni 20 yanvar şəhididir. Ona görə məlumat verdim ki, biləsiniz ki, yəni bu məsələ niyə görə burada belədir. Hər şey inşallah Sultəpədə bəzi küçələrin adı dəyişdirilib, şəhidlərimizin adı da verilib. Yəni pivə zavod, Karmen dərmandır, un zavodu, yəni belə deyək. Bu Sultəpədə yerləşir. Hər şeyə deyərdim, elə burada da imkan var. Sadəcə olaraq insanların böyük ürəyi lazımdır, cəhdi lazımdır ki, xalqa kömək eləsinlər. Nə olar sahibkar olanda? Bir sahibkarın 10 dənə evi varsa, onun ikisini satıb cəmaata. Yəni bu rüsum yox, yəni bu xalqa kömək. O hər zaman deyildir, 5 man qazandı ya 1 man xərcləyəsən ki, yetim yesirə verəsən. Bu çox vacib məsələdir. Allah hər birinizdən razı olsun. Mənim əziz dinləyicilərim, əziz izləyicilərim, hər birinizdə can sağlığı arzulayıram, gözəl günlər arzulayıram. O gün olsun ki, həqiqətən də bütün arzularımız çin olsun. Pis işlərdən, pis vədişlərdən, nə bilim mən, şərdən, böhtandan uzaq olasınız. Allah hər birinizə can sağlığı versin. Görürsünüz, nə gözəl, məsəlsin, şəhidimiz Ruslan Allahverdiyev küçəsi. Buradan başlayır, həmin küçədir, həmin yerdir. Ona görə şəhidlərimizə, özümüzə hörmət qoyuruqsa, biz bir-birimizə nəzarət edərək təmizliyimizi, gücümüzü birləşdirib ölkə başçısının, Cənab Prezidentimiz İlham Əliyevin siyasətini və onun ən yaxın etibar etdiyi, ən yaxın hesab etdiyi həyat yoldaşı, Azərbaycanın vitse-prezidenti olan Mehriban xanımın bu cütlüyün apardığı siyasəti daha möhtəşəm dəstəkləmək və bəzi məmurlardan canımızı qurtarmaq üçün biz onlara kömək etməliyik. Çünki ölkə başçısı özü də bunu vurğulayıb, deyir, bəli, ona görə də hər şey göz qarşısındadır. Bu böyük uğurların, bu böyük qələbənin üzərinə kölgə salmaq hər adamın da işi də deyil. Heç üzr istəyirəm, belə gücü də satmaz. Çünki bizim ölkə başçımız bunu necə lazımdır həll edib və davam edir. Hər şeyin həlli var. Onu da göydə Allah, Azərbaycan, dünyanın, kainatın, yerin, göyün yiyəsi Allah olduğu kimi, bəli, belə bir söhbətdir. Azərbaycanın prezidenti yiyəsi Cənab İlham Əliyevdir. Çünki o çox qalib prezidentdir. Ona hər şey halaldır.
Salamünaleyküm, salamünaleyküm. Necəsiniz? Sözünüzdən, məsəl məsləhətinizdən. Bu yola göre kalmışım böyle. Bakın da görün. Karşıya yürü, əlaqədar təşkilatlar bu yola bir əncam təşkil. Bir belə hali yaşayır burada. Neçə ildir burada yaşayırsınız? 25 yıl. Burada belə abadlıq ki, görmüşsünüz ki, yaxşı, bir rahat Hani görürsünüz. yoktu tabi, yoktu görmüşük. Hani bak, bir abadlık budur. Bax belə. Görürsünüz abadlık budur. Özü təqdim eləyərdiniz. Şirinov Rizvan. Aha. 25 il. Böyle. Allah sizi qorusun, Allah səbir versin. Ne sənət verirlər, ne sənət aparırlar, ne yola baxırlar. Aha. İnşallah ümid Çox edək sağ ki, məsələ həllini Düzəlsin, tapar. bize düzəlsin. Bəli, Sağ bəli. olun, Allah razı Siz olsun. ölkə başçısının apardığı siyasəti dəstəkləyirsiniz yoxsa yox? Dəstəkləyirik, bəli. Axı ölkə başçısı gözəl qərarlar verir. Ama yerinə yetirmirlər də, deyil mi? Məmurlar, aşağıdakı. Məmurlar, aşağıdakı məmurlar deyir, biz beliyik. Ölkə başçısı yazır, Bu gəl bura. nəqliyyatdan nətər, nəqliyyatdan? Nəqliyyat sizə işləyir, yol olsa gözəl işləyir. Bəli. Hə. Yol olsa təzən marşrut açılar bura. Hamısı İnşallah. köhnədir. İnşallah. Allah köməyiniz Allah olsun. razı olsun. O, sağ olun, sağ olun. Sözün düzü, mən istəmirdim məsələsində bir çox nəysə, yəni orta səviyyədə eləyək. Şikayətçilər çoxdur. İnsanlar narazıdır. Bu narazılığı aradan qaldırmaq lazımdır. Belə narazılıqlar gəlib yenə də çıxır dövlət başçısına. Ona görə də bizim zibilliyimiz düzdür, hərdən təmizləyirlər. Salam aleyküm. Bəlkə sözünüz olar. İnsanlar burada sən utanırlar söz deməyə. Həqiqətən utanırlar. İnanın ki, insanlar öz ürək sözlərini necə deyirlər, deməyə utanırlar. Ona görə də mən də şəxsən burada bizim zibillik adı olub, burada zibillik. Çünki mən özüm də burada necə deyirlər, 69-dan buranın havasından, suyundan istifadə edən adamam. Salam aleyküm. Havasından, suyundan istifadə üzr istəyirəm elə adamam. Amma narazıyam. Narazıyam, çox narazıyam. Həqiqətən də çox narazıyam. Görə burada nə qazırlar, nə enirlər. Yəqin ki, aha, su ilə əlaqədar deyəsən. Axır ki, nəsə iş görürlər. Yəqin ki, bu məsələni də göstərirəm, aydınlaşdırarlar. Çünki su çəkilmək dövlət işidir, bu gözəldir, bu bəyənilsin. Yəqin ki, müəyyən xırdalıqları aradan qaldıracaqlar. Amma buradakı zibillik, təmizlik ölkəni basır. Burada bir vaxt mən çəkiş eləmişdim, burada çox ağac kəsimləri, bəzi şeylər burada doluydu. Şükür ki, onlar yoxa çıxıb təmizləyiblər. Bu da bizim Ayaz Marketin, həm də Ayaz Market deyirlər və zibillik. Gördüyünüz kimi gəldim, çıxdım Köhnə Sultəpə. Bura özü Köhnə Sultəpə. Əvvəldən bu Sultəpə vardı, sonradan bura böyüdü, sattılar. Qəsəbəmiz böyüdü, şükür Allah'a qoy olsun, millətimiz içində hər şey burada olmağı yaxşıdır. Amma yaxşı olmağı daha yaxşıdır da. İnsanlar üçün şərait yaradılmalıdır. Belə, gördüyünüz kimi dana əti 13 manat 50 köpük. Buyurun, gəlin, alın, qəsəbədə belə halın olmağı təqdirə layiqdir. Belə. Mən burada işimi bitirirəm. Hələlik bu qədər. Ata TV, Rəsafil Bayramov.
bir neçə kəlmədə bizim bu ərazidən, əskilərdən yavaş-yavaş aralanıram. Yəni Sultepe'nin mərkəzi yoludur bura. Gördüğünüz gibi yani bizim burada ışık enerji stansiyası burada yerleşir. Özde indi yok çoktan. Dedim buranın da bir az da olsa lentalaq. Aziz izləyicilər, mən hər zaman düşünürəm ki, bizim belə bir söz olur, söhbət olur ki, kiminsə çörəyinə dəymək utanc verici bir hərəkətdir, ayıbdır, nə bilim nədir, amma çörəyi də qazananda qonşunu da düşünmək lazımdır, başqasını da düşünmək lazımdır. Yəni, tək özünü yox, kiminsə çörəyini yox, ümumilikdə vətəni, vətən oğlanlarını, xalqı düşünmək lazımdır və hökumətin deyərdim ki, bu qədər xərci, xəcaləti görürsünüz, bax, işıq stansiyasıdır. Yəni, hər zaman həqiqətən də düzdür, işıqlar normal yanır, deyir, haqq var, ədalət var. 157 ömər görürsünüz, ictimai nəqliyyatdır, gedir, baxaq, görün, necə gedir. Hələ bu yağış olmayan zamandır. Hələ bu indi biraz balaca düzəldiblər, güya düzəlib. Buna görə də yəni bir daha bildirmək istəyirəm ki, ayıbdır. Şəxsən ayıbdır. Ona görə ayıbdır ki, der insanlar uman yerdən küsürlər. Hamı küsür ki, bəs bu necə ola bilir? Axı biz yaşamaq istəyirik. Bak bu necə olar, bu neçə il olar, nə qədər, neçə gün olar, neçə ay olar, neçə dəqiqə olar, saniyə olar. Əziz izləyicilər, inanın ki, mənim özümün də halım çatmır bu şeylər çəkəndə. Çünki utanıram ki, belə bir şey ola bilirmi görəsən ki, yəni bu qədər imkanın içində insanlar öz qapılarının ağzına belə bir maşındaş tökmək istəmirlər. Mən başa düşürəm, bu təbii ki, əl-ələ verib hər hansı bir işi görmək mümkündür. İnanın ki, elə bu 150 metre yerdir, parça-parça, qusok hissələrdən burada su ilə əlaqədar bir iş görülüb. Amma heç yerə də qalıb, qusok, baxırsınız. Yolumuz çok genişlidir, güzeldir. Bu da işten sonra saxlayırlar, düz kalıp burada gəliş geçirdə manası törədir. Allah mübarək eləsin, xoşbəxt olsunlar.
xoşbəxt olsunlar. Qarşımıza da bir xeyir iş çıxdı. İnşallah o gün olsun ki, bu gözəl qurtuluş günü münasibətilə bu toyun, bu insanların müəyyən problemlərdən izlərlər, canları qutarsın. Qurtulsunlar bir sözlə, qurtulsunlar bu problemlərdən inşallah. Gördünüz ki, baxın, görürsünüz, Sultepe'nin aqibəti belədir. Bu Sultepe, köhnə Sultepe'dir. Aqibəti də belədir.